Hoş gördük əziz və dəyərli kanal 1 izləyiciləri. Hal-hazırda biz Şəhidlər Xiyabandayıq və bugün bildiyiniz kimi zəfər günümüzdür. Bizim tarixi günümüzdür və bu zəfər günündə bağlı olaraq artıq hər il ənənəvi olaraq bizim vətən oğullarımız Şəhidlər Xiyabanda, 2-ci Fəxri Xiyabanda uyuyan bütün şəhidlərimizi yad edirlər. Dəyərli Kanal 1 izləyiciləri, hal-hazırda gördüyünüz bax bu igid oğlanlar, vətən oğulları 44 günlük müharibədə erməni işğalçılarına qarşı qəhrəmancasına döyüşən el oğullardır. Bəli, bu döyüşlərdə bizə zəfəri qazandıran oğullardır. Elə o baxımdan da mən istəyirəm ki, bax bu vətən oğullarını Kanal 1 izləyicilərinə daha yaxından tanış edəm, təqdim edəm. Xoş gördük vətən oğlu. Xoş gördük. Adınız nə? Şəmsi. Şəmsi Nağıyev. Bəli. Harada döyüşmüsünüz Qarabağımızda? Tərtər Ağdərəsi Qovşan Talış. Neçə gün döyüşmüsünüz? 44 günün oktyabrın 10-sində, 2020-nin oktyabrın 10-sində yaralandığım Ağdərə istiqamətində gəldi Tərtərin mərkəzi xəstəxanasına, sonra Bərdənin mərkəzi xəstəxanasına. Bir həftə yatandan sonra könüllü öz ərzəmə təzədən döyüşlərə qatıldım. Ay, maşallah. Ayın 8-9-10-na keçən gecə qələbəmiz oldu. 8-ci gündə zəfər günümüzdür. Cənab prezidentimiz başda olmaqla. Tüm döyüş yoldaşlarımıza təşəkkürümüz, bu döyüşü, bu torpaları udmağımızda hamısı bizim kimi igidlərdir. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin qanı yerdə qalmadı, çox şükürlər olsun. Mənfur düşməni məqlub etdik. Şükürlər olsun, bugünə də şükürlə gəlmişik bizim döyüş yoldaşlarımızı, 1-ci Qarabağ şəhidlərimizi yad eləməyə. Çünki bugünkü günə qədər bizim bu böyüməyimizdə, başa çatmağımızda onların əziyyəti oldu. Və biz də onların yolunu getdik, onları davam etdirdik. Təşəkkür edirəm, var olun. Xoş gördük. Mən Əlişil Cəlal, sentyabrın 21-dən yanvarın 11-nə qədər Füzuli, Qubadlı, Şuşa, Hadudlu, Beyn, Döşkəndə iştirak edəmişəm. Yəni, Allah bütün şəhidlərimizi rəhmət eləsin. Birinci gündə olan sayəsində yəni biz sağ qalmışıq. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Hansı ərazidə döyüşmüsən? Füzuli, Qubadlı, Şuşa, Hadudu və s. bir gedən döyüşlərdə iştirak edəmişəm. Ay maşallah, ay maşallah. Bax, burada Kanal 1 izləyicilərinə deyəcəyin bir özəl bir söz varmı, istək varmı? Məsələn, dedim özəl sözü budur ki, hamısı minət adını bildirəm, öz adını təşəkkürünü bildirəm ki, yəni bizim üçün bu şərait yadıblar, başqa deyə biləcəyim söz yox. Laçı Cahit Qəmbər qızı Laçı rayonu. Bax, siz də bu qardərimizi gördünüz, bir az da gürur hissi keçirdiniz. Mən elə bilirəm ki, sizin də deyəcəkləriniz var. Oy, mənim deyəcəyim var, yox, hep dağlar, dəryalar qədər. Mən bugün fəxr eləyirəm ki, belə qazilərimizlə fəxr eləyirəm. Mən fəxr eləyirəm ki, gurur duyuram ki, Qarabağımızı alan qazilərimiz, Qarabağımızın uğrunda həlak olan şəhidlərimizin, bax, məzarı, onların ruhu sevinir, onların ruhu şad olur. Qazilərimiz həmişə şad olacaq, həmişə başınız ucaq olsun, həmişə ucalıqlarda olasınız. Dövlətimiz, xalqımız sizin qədrinizi bilir biləcək də. Mən fəxr edirəm, qurur duyuram, sevinirəm ki, mən qazilərimizlə yanaşı, mən burada şəkil çəkdirirəm, qazilərimizlə yanaşı söz deyirəm. Bu mənim üçün... Özədə necədə hava soyuqdur, amma buna rəmən... Baxmayaraq ki, hava soyuqdur, 72 yaşım var. Görün, bizdə olan istəyə, vətənə qarşı istəyə baxın, bizdə olan vətəni sevməyə baxın. Allaha and olsun, mən yerin içindən durub gəlmişəm, 72 yaşım var, özlə nə vəziyyətdə yeriyirəm. Mənə əgər tutub kəndirlə bağlasaydılar, mən qalmayacaqdım. Bəs mənim bugün, bax, bu günümüzü biz arzuluyurduq, çoxdan arzuluyurduq. Hər il Allaha yalvarırdım, Allah məni öldürmə. Qarabağımız alınsın, mən gedim Laçına, mən gedim Hoçaza, mən gedim Şuşanı görüm. Bax, budur mənim Allaha yalvardığım, bax, budur mənim bugünkü gündə, budur mənim fəxrim, fərəhim, qürurum budur. Mən qazilərimizə qurban olum ki, Qarabağımızı bax, bunlar aldılar, bunlar verdilər bizə bunların sayəsində. Allah şəhidlərimizə də rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Mənim əziz dostum,
Düzdür, səni təqdim etməyə ehtiyac yoxdur, amma şair deyərək özü də şair, ruhu da şair və vətən sevgisi də daha böyük olan bir insan. Biraz da vətən sevgisindən bizim Kanal 1 izləyicilərlə də bölüş. Və vətən müharibəsi iştirakçı Ağazadə şair Şakiroğlu. Mən özüm Qazi dünyasında, Qazi ailəsində dünyaya göz açmışam. Özüm Füzulidən başlayaraq Şuşaya kimi yol döyüşmüşəm. İlk döyüşümüz sentyabrın 27-sindən Füzulidən başlayıb və Şuşaya kimi davam edib. Və mənim üçün ən qürur verici anlardan birisi o idi ki, mənim atam özü Füzuli rayonunda Əhmədbəli kəndində yaralanıb və şükürlər olsun ki, mən özüm gedib həmən yerlərdə döyüşdüm. Və bununla da az da olsa öz borcumu yerinə yetirdim. Az deyil, kifayət qədər borcunuzu yerinə yetirmişsiniz. Allah sizləri var eləsin. Biz bu günləri bu gün qeyd eləyiriksə, biz bunların hamısını şəhidlərimizə, qazilərimizə borcluyuq. Bəli. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə isə can sağlığı versin. Atam da onların içində olmaqla. Mən Quliyevər Qismət. Bax, vətən oğlu. Döyüşçü olmaq, vətən uğrunda döyüşmək, bu necə bir hissdir? Qürur verici bir hissdir, çünki baxırıq insanlara, cəmiyyətlərə, bizə diqqətinə, qayğısına, yəni ruhlandırır bizi. Yəni şərəfdir məncə. Allah şəhidlərimizi rəhmət eləsin, amin. Qazilərə can sağlığı, şəfa versin, həmçinin veteranlara da elə. Ümumiyyətlə, biz... yaralı olmuşsunuz siz döyüşdür? Xeyr, sadəcə mən əsgər idim. Təlimdə olmuşam, sonra müharibə başlayıb müharibədə. Müharibə veteranısınız. Bəli, 44 günlük müharibədə iştirak eləmişəm. Şükür olsun ki, yəni, çalmaqca. Eşidin qazilər, əziz şəhidlər, tökülən o qanlar olmadı xədər. 44 gündə gəldi bu böyük zəfər. Qarabağ bizimdir. Hamı biləcək, Azərbaycan zəfər günün mübarək. Maşallah. İgid, neçə yaşın var? 16 yaşım var. Bax, bu vətən oğullarının, bu qazilərin, döyüşçülərin arasında özünü necə hiss edirsən? Qürur verici bir hissdir. Yəni ki, sevinirəm ki, mən qazilərin yanındayam. Müharibədən, 44 günlük müharibədə iştirak etmiş qazilərin yanındayam və şəhidlər xiyabanına gəlmişik biz bugün. Qürur verici biz. Bu hissi sən özün də zamanı gəlincə yaşamaq istərdinmi? O zaman göstərir, inşallah yaşayarıq o hissi bizi. İnşallah. Əli Kanal 1 izləyiciləri, hava nə qədər soyuq da olsa belə, yenə də bugün zəfər günümüzdə şəhidlər xiyabanında bizim şəhidlərimizi yad eləyən insanlar toplaşır və qazilər də buradadır. Biz bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Baxın, görürsünüz bu insanları bayrağı necə özləri üçün əziz bir dövlət atributu kimi seçiblər və onu da sevirlər. Təbii ki, gənclərimizin, təbii ki, övladlarımızın da belə, bax, bugün bu şəhidlər xiyabanda olması gözəl bir hissdir.